Mütəxəssislərin məlumatına əsasən vaksinasiyanın nəticəsini görmək üçün heç olmasa əhalinin 60%-i peyvənd olunmalıdır. Buna görə də hazırda bunun xeyrindən danışmaq çox tezdir. Ancaq vaksinasiya prosesi mərhələli şəkildə aparılmalıdır. Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Millət Vəkili Müşfiq Məmmətli qeyd edir ki, hər bir ölkədə vahid vaksinləmə strategiyası var. Peyvəndin alınması ilə bağlı hazırda bəzi ölkələr problemlər yaşayır. Buna görə də ilk növbədə risk qrupuna daxil olan şəxslərin vaksinasiyası nəzərdə tutulub. Birinci mərhələdə tibb işçiləri, çünki onlar həm kütləvi şəkildə bu proseslə mübarizə aparırlar və mübarizə apararkən yoluxma ehtimalı çoxdur və yoluxmuş tibb işçiləri də digər insanlar üçün də yoluxma üçün bir mənbə rolu oynaya bilər. O baxımdan birinci tibb işçilərinin vaksinasiyası nəzərdə tutulmuşdur. İkinci baxımdan həm sağlamlıq baxımından, həm ölüm riskinin yüksək olması baxımından yoluxmuş insanların ağır xəstəliyi ağır keçirməsi baxımından 65 yaşdan yuxarı insanların vaksinasiyası ikinci mərhələdə nəzərdə tutulmuşdur. Sonrakı mərhələlərdə artıq hissə-hissə bizim insanlarımız vaksinasiyada keçəcəkdir. Müşfiq Məmmətli həmçinin bildirdi ki, növbədən kənar insanların vaksinasiya prosesinə cəlb olunması səhiyyə sisteminin yüklənməsinə səbəb ola bilər. Xatırladaq ki, Azərbaycanda bu prosesi tənzimləmək məqsədi ilə randevu.its.gov.az saytı yaradılıb. Bu sayt vasitəsilə vətəndaşlar qabaqçadan qeydiyyatdan keçməklə vaksinasiya prosesinə qoşula biləcəklər. Qeyd edək ki, bu sistem ancaq 65 yaşdan yuxarı və azı bir il koronavirusa yoluxmamış şəxslər üçün nəzərdə tutulub. Burada əsas məsələ vahid peyvənd strategiyasına uyğun şəkildə 65 yaş üstü insanlar olmalıdır. Biz bunu xaotik şəkildə, hansı formada istəyiriksə, mən daha tez vaksin olmaq istəyirəmsə, adımları atarkən o zaman biz bu mərhələli ardıcıllığı pozarıq və vaksinləmədəki bizim məqsədimiz, yəni insanlarımızın sağlamlığının qorunması olan məqsədimizə daha da pozulmasına və istədiyimiz nəticənin əldə olunmasını bir qədər uzada bilərik. Qeyd edək ki, Azərbaycan Cənubi Qafqazda vaksinasiya prosesinə qoşulan ilk ölkədir.